Yunanca Hagia Sophia, Türkçe Ayasofya, Latınca Sancta Sofia adlandırılan məbəd. Eramızın 6-cı əsrində Bizans imperatoru 1. Justinian tərəfindən tikilən Ayasofya dünyanın 7 möcüzəsindən biri hesab edilir. Əvvəllər Xristiyan Patriarxal Kilsəsi, daha sonra məscid, sonralar bir müddət muzey. İndi isə yenidən məscid kimi fəaliyyət göstərməyə başlayıb. Türkiyə büromuz, əməkdaşımız Dərya Nurun reportajı var. İzləyək. Ayasofya rüzgarlar essin kubbende hürriyetin ta ezelden. 15 əsrdir dimdik ayakta duran Ayasofya. Onun sirrini dünyanın yüzlərlə elm adamı araşdırır. Ətrafında saysız-hesabsız əfsanələrin dolaşdığı sir dolu məbəd İstanbulun əzəmətini şahlandırmaqdadır. Bəziləri Ayasofyanı dünyanın 8-ci möcüzəsi də adlandırır. Ayasofyanın beynəlxalq əhəmiyyətini və zamanını nə qədər qabaqladığını nəzərə alsaq, bu heç də şişirdilmiş bir ifadə deyil. Həqiqətən də Ayasofya sənət və memarlıq baxımından dünyanın ən dəyərli sənət əsərlərindən biridir. Bunun üzərinə dini əhəmiyyəti də əlavə olunduqda dünyanın ən qiymətli mədəni sərvətlərindən biri ortaya çıxır. Təbii ki, Ayasofya bu xüsusiyyətlərinə görə dünyada ən çox ziyarətçi qəbul edən məbədlər sırasındadır. Ayasofya son formasını alana qədər eyni yerdə 3 dəfə tikilib. Son inşasından sonra min il ərzində dünyanın ən böyük kafedralı olaraq tarixdə qaldı. Həm Roma, həm də Osmanlı İmperatorluğunun paytaxtı olan İstanbulda dini həyatın mərkəzinə çevrildi. Bu, dünyanın ən qədim və ən sürətli tikilmiş kilisəsi Ayasofyadır. Bugünə qədər gəlib çatan 3-cü Ayasofyanın tikintisi 23 fevral 532-ci ildə başlayıb və 5 ildə tamamlanaraq 26 dekabr 537-ci ildə ibadət üçün açılıb. Tikintisində 1000 nəfər usta, 10.000 fəhlə çalışıb. 1553-cü ildə İstanbulun fəthi ilə Ayasofya məscidə çevrildi və Ayasofyaya İslami elementlər əlavə edildi. Ayasofyadakı ilk minarə Fatih Sultan Mehmet'in dövründə tikilib. Bu taxta minarə günümüzə qədər gəlib çatmayıb. Daha sonra Sultan II. Bəyəzidin dövründə binaya daha bir minarə əlavə edilib. Örümcək Kayserin sarayında pərdə yapıyor. Baykuş Əfrasiyabın burcunda keşik çəkiyor. Osmanlının fəthini gerçəkləşdirən Fatih Sultan Mehmet Osmanlıda İstanbulun fəthindən sonra Ayasofya'ya gəlir və Ayasofyanın pərişan halını görüb çox heyfsilənir. O, Ayasofyanın hər cür restorasiya işlərini öz üzərinə götürür. Təkcə Fatih Sultan Mehmet deyil, digər Osmanlı padişahları da Ayasofya'ya xüsusi diqqət yetirib. Osmanlı dönəmində binaya mərmər minbər, sultanın məclisinə aparan qalereya, müəzzinin yeri, təbliğat kürsüsü kimi bir çox başqa əlavələr edilib. Ayasofya, ey mühtəşəm məbəd, mərak etmə, Fatih'in torunları bütün putları devirib seni camiyə çevirəcəklər. 481 il Ayasofya məscid olaraq fəaliyyət göstərdi. 1930-cu ildə o zamanki Nazirlər Kabinetinin qərarı ilə isə qapadıldı və restorasiya prosesi başladı. 4 ildən sonra Ayasofya yenidən açıldı. Bu səfər Ayasofya muzey olaraq fəaliyyətə başladı. Lakin 2020-ci ildə, 1930-cu ildə verilən qərar ləğv edildi. 2020-ci ilin iyul ayından etibarən Ayasofyadan yenidən azan səsləri yüksəldi. Allahu Ekber, Allahu Ekber! Ayasofya həm də məscid kimi fəaliyyət göstərir. Məscid kimi fəaliyyətinin normal davam etməsi üçün təkcə cümə günləri saat 14-ə qədər
burada turistlere giriş çıxış məhdudlaşdırılır. Digər həftənin digər günləri bazar ertəsindən ta bazara qədər, bazar günü də daxil səhər saat 9-dan axşam saat 23:30-a qədər turistlər buranı ziyarət edə bilərlər. Türkiyə Mədəniyyət və Turizm Nazirliyinin məlumatına görə 2022-ci ildə Ayasofiyanı 13 milyon 600 min nəfər ziyarət edib. 2023-cü ilin yanvar-iyun ayları üzrə isə bu rəqəm 6 milyon nəfərə çatıb. Qeyd edim ki, İstanbul gəzintisində Ayasofiyanı ziyarət üçün ən azı gününüzün yarısını bura ayırmalısınız. Həftənin bütün günləri ziyarətçilərə açıq olsa da, qarşısında hər zaman uzun növbələr yaranır. Əsas odur ki, bu möhtəşəm tarixi görmək üçün saatlarla növbədə dayanmağa dəyər.